Salam. Əsən vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Salam dünyanın möhtəşəm ailəsi olan Azər Film ailəsi. Xoş gördük sizi. Lütfən bizi bu meydana tək qoymayın. Biz gücümüzü yalnız sizdən alırıq. Başqa heç yerdən nə güc, nə maliyyə dəstəyimiz yoxdur. Bütün mənəvi dəstəyimizdə, fiziki dəstəyimizdə, maddi dəstəyimizdə yalnız səndəndir xalq olaraq. Bunu unutma. Bu meydanda bizi tək qoyacaqsansa, sən bizsiz qalacaqsan. Təbii ki, mən də sizsiz qalacağam və hər birimiz öz növbəmizdə uduzacağıq. Mən şəxsən bugünə qədər heç nə uduzmamışam. Nə evlərimin sökülməsi, nə ailə üzvlərimin belə məhrumiyyətlərə məruz qoyulması şəxsən mənim üçün uduzmaq deyil, qətiyyən. Şükür Allahın böyüklüyünə biz hələ ki irəlidəyik. Xalqımızın yanındayıq, haqqı deyirik ona görə. Özümüzə inanırıq, bilirik ki, o dünyada hesabat verməyə bir nəyimiz də olacaqdır. Siz də çox xahiş edirəm, hər biriniz, hər bir Azərbaycanlı belə düşünməlidir. Sabah öləcəyəm və duracaqam məhşər ayağında Allaha hesabat verəcəyəm. Allah məndən soruşacaq, tər-tərdə o qədər sənin əskər və zabitinə zülm verildi, sənin övladlarını öldürdülər. Sənin gəlinlərini ərsiz, uşaqları yetim qoyub, başsız qoydular. Sən neynədin? Nə hərəkət elədin? Danışdın mı? Hərəkət elədin mi? Yazdın mı? Pozdun mu? Haray saldın mı? Ən az ürəyində nifrət elədin mi bu rejimə? Mütləq soruşacaq Allah-u Teala. Ona görə xahiş edirəm. O hesabaş günündə gözü kölgəli, baş aşağı olmayaq deyə ələ verib, bu mübarizəni aparmalıyıq son qələbiyə qədər. Dostlar, bizim bugünkü mövzumuzun, bilirsiniz, adı tərtər beynəlxalq sənədlərdə, beynəlxalq təşkilatların diqqətində. Artıq deyəsən, buz dəbənibdir, İləm Əliyevin payladığı rüşvətlər, nə bilim, Avropada belə qurduğu korrupsiya sistemi deyəsən, yavaş-yavaş iflası uğruyur. Bugün axşam, bəlkə də ola bilsin, bizim efir gedə-gedə olacaqdır, ya bizim efirdən sonra olacaqdır. Almaniyanın böyük bir telekanalı İləm Əliyevin korrupsiyasından, qurduğu rüşvət sistemindən, Avropada kimləri nəzər aldıqlarından, kür diplomatiyasından bir veriliş verəcək. Eləcə də bilirsiniz ki, təhtər hadisələri ilə bağlı nəhayət ki, apardığımız iş nəticə veribdir. Uzun müddətdir biz əlaqə saxlayırdıq Avropa parlamentinin üzvləri ilə, onlara materiallar göndərirdi, tələb edirdi, izah edirdi belə hadisələr baş verib. Təbii ki, Avropa parlamentində bu baş verən hərəkətlənmə yalnız bizim fəaliyyətimizdən bağlı deyil. Aparılan bu iş kollektiv işin nəticəsində, əsən vətənlər, başda təbii ki, Ərəstun Oruçlu, Oxtay Gülaliyev olmaqla, eləcə də Leyla Yunus və başqaları. Bütün insan hüquq o ləyəqətli insanından söhbət gedir. İndi mən günlərin bir günü Azərbaycanda fəaliyyət göstərdə, indən deyim, onlar da hazır olsunlar. Bu qarantı yiyənlər ki, var. Qrantxorlar, Allah adı mən qrantxoru qoymuşam. Bu qrantxoruların da işimi yoxlayacaq, sizə təqdim edəcəm, ora kimdir, nəticə, nə ilə məşğuldurlar. Beynəlxalq təşkilatlarda milyonlara pulları bu, nə inəyiblər, nəticə nədir, nə iş görüblər ki, cəmiyyətimiz bu gündədir. Amma hər halda aparılan kollektiv işin nəticəsində Avropa parlamentinin 24 üzvü Azərbaycanda işkəncələrlə bağlı, məhz tərtər işlə bağlı, Eləcə də başqa siyasi məhbuslarla əlaqədar, onların həbsxanalarda işkəncələrə məruz qalması ilə bağlı məruzatı tələb edirlər. Komissiya yaradılsın, əvvəllər olduğu kimi Azərbaycanda yenidən bu rejimin təftişi olmalıdır. Amma mənə də gəlir ki, İləm Əliyevin qələmi çoxdan sındırılıb əsən vətənlər Avropa tərəfindən. Biz də xalq olaraq bu diktatordan, bu psixi xəstə adamdan canımızı qurtarmaq üçün əlimizdən gəlin eləməliyik. Siz görürsünüz də, bu qədər hadisələr baş verir, bu qədər ortada fark var. Adam tədbir görmək əvəzinə çıxardı bu əli qanlı Hikmət Həsənovu və Mayıs Barxudarovu ATV-də reklam edirlər. Medallar, ordenlər. Siz o medallardan, ordenlərdən üz aşağı axan əskər və zabitlərimizin qanlarını gördünüzmü? Gördünüzmü onları, o qanı, o medallardan, o ordenlə axan qanı gördünüzmü? O medallar ordenlə bir dəngıldayıb səstələndə, o səsin içində həmin gün, 2017-ci il mayı günü aylarında
vəhşicəsində işkənciyə məruz qalıb, lom soxulan, cinsiyyət orqanına elektrik verməklə məl edilən, bəy edilən o gənc əskər və zabitlərimizin bağırtılarını eşitdinizmi? O medalların zıngıldısının arasında mən o səsləri eşitdim. Yəqin siz də eşitdiniz, elə deyilmi? İləmə eləyib sənə, onu göstərməklə meydan oxuyur. Deyirsən, heç kimsən, mənim dədəm məni düz deyib. Sən kişi millət deyilsən, sən ləyəqətsiz millətsən, mən sənə əzəcəyəm belə. Mən sənə tapdalayacaqam, istədiyim eləyəcəyəm. İləm belə bunu deyir. Ha, biz nə deyirik? Və biz nə deməliyik? Onu hər bir Azərbaycanlı kişisi papağın qoyub qabağına düşünməlidir ki, ilahi, mənim yaşadığım bu dövlət normal dövlətdir yoxsa yox? Məni idarə edən adam, bu dövləti idarə edən adam ağlı başında sağlam adamdır yoxsa yox? O mənimmi prezidentimdir, yoxsa bir cinayət çətənin bandanın, bir mafiyanın başçısıdır? Hər bir Azərbaycanlı bu suala cavab verməlidir.